Kakhovka su elektrik stansiyasının bəndinin partladılması nəticəsində Xerson vilayətinin işğal altındakı Aleşki şəhərində azı 3 nəfər boğulub. Bunu şəhər meri Yevgeni Rişuk bildirib. O, şəhər ərazisinin 90%-nin su altında qaldığını qeyd edib. Mer həlak olanların sayının dəqiq bilinmədiyini, lakin rəqəmlərin çox ola biləcəyini istisna etməyib. Yevgeni Rişuk qeyd edib ki, əksəriyyəti təqaüdçülər və yataq xəstələri olmaqla 3500-4000 nəfər hələ də Aleşkidə qalıb. O, xilas edicilərin minlərlə insanı təxliyə etməyə çalışdığını, bir çoxlarının xilas olmaq üçün evlərinin damına çıxdığını vurğulayıb. Mer bəzi kəndlərin ərazisinin 100%-nin su altında qaldığını da qeyd edib. Novaya Kakhovka şəhərinin meri Vladimir Leontiev isə bildirib ki, su elektrik stansiyası bəndinin partladılmasından sonra su basmış ərazilərdə ölənlərin sayı 5 nəfərə çatıb. Onun sözlərinə görə daha 41 nəfər xəsarət alıb.